Salam dostlar, mən Fərid Cadımlı. Bu PHP dərsində biz escape işarətlərini öyrənəcəyik. Əvvəla WAMC-verimizi aktiv edəyik və daha sonra www qovluğuna daxil olalım. Oradan test qovluğuna və yeni bir mətin sənədi yaradalım. Adını isə escape PHP deyək. Notepad editoru vasitəsilə PHP faylımızı açalım. Və burada əvvəla kodlamanı IT8 seçəyim ki, Azərbaycan şriftlərini yaza biləyim. Daha sonra PHP başlanğıc və bitişik şriftlərini yazalım. Dərsə başlaya bilərik. Əvvəla bir şey biləyim ki, yəni bilirik ki, PHP-də bir yazını yazdığımız zaman echo ilə və yaxud da print ilə cüt dırnaq və yaxud da ki, tək dırnaq işarəsindən istifadə edirdik. Məsələn, echo salam dünya dediyimiz zaman, yəni bunun cüt dırnaq işarəsi və ya tək dırnaq işarələri arasında yazırdıq və bunu bu faylı çayıb PHP PHP faylımızı çalışdırdığımız zaman, işə saldığımız zaman da hər hansı bir necə deyək, problem, bir xəta ilə qarşılaşmır. Ki ancaq məsələn deyək ki, bu dərsimizdə yəni dırnaq işarələri arasında escape işarət dərini öyrənəcəyik. Deyəyim. Burada isə artıq biz birdən çox necə deyək, dırnaq işarəsindən istifadə etdik. Biz burada burada nə yazmışam? dərsimizdə. Burada isə artıq bir çox dırnaq işarəsindən istifadə etdik və biz burada buranın sərhəd necə deyə başlanğıcı olduğunu bilirik. Ancaq daha sonra isə sərhəd bitişinin harası olduğunu biz artıq bilmirik. Burası mı? Yoxsa bura? Bunu biz artıq bilməyəcəyik. Və bunu işə saldığımız zaman da biz xəta almış olacaq. Gəlin əvvələ bunu yoxlayalım. Kadastra daxil olalım. Oradan da yenə testə və escape bitişini açalım. Və ekrana parse error, syntax error yazdı. Yəni, syntaxis xətası ilə qarşılaşırıq. Yəni, bunun səbəbi artıq, yəni, sərhəd bitişinin harası olduğunu bilmədiyi üçün yorumlayıcı bizə bu xətanı vermiş oldu. Bəs yaxşı, biz necə bu dırnaq işarələrindən qaça bilərik? Artıq bu vaxtı bizim köməyimizə escape işarətləri gələcək. Yəni, escape-də dırnaq işarələrindən qaçmaq üçün biz tərs slash işarəsindən istifadə edirik. Bunun üçün əvvəla dırnaq işarələrinin qabağına tərs slash işarəsini yazırıq və bunun sayəsində də artıq biz bu dırnaq işarələrini sərhəd başlanğıcı və yaxud da sərhəd bitişi olmadığını əslində PHP-yə bildirmiş oluruq bu təhsil işarələri vasitəsilə. Gəlin bunu yenə localhost-da yoxlayalım. Ekrana heç bir xəta olmadan önünə bu dərsimizdə escape işarətlərini öyrənəcək yazısını yazdırmış olduq. Dırnaq işarələri arasında bunu da yazdırmış olduq. Və yaxud bu dediklərim yenə də tək dırnaq işarəsi içində, yəni eyni ilə elədir. Yenə də əgər ancaq tək dırnaq işarəsindən yəni istifadə edilibsə, həmçinin bunda da nə edəcək? Bu tək slash işarəsini dırnaq işarələrinin qarşısında qoyuruq və bu dırnaq işarələrindən də nə qaçmış oluruq. Bir digər isə yenə escape işarəsində məsələn, deyək ki, hər hansı bir dəyişkənimizi necə dəyişkən olmaqdan çıxara bilərik. Yəni, bunu da istədik. Məsələn, deyək ki,
eder. Beraber bir. 5. Echo. Ne olsun? Bu. Değişen. Ve değişenin adı. Burada yazalım. Eder. Mesela ne olsun? Adedini. Taşıyır diyeyim. Yani bunu çalıştırdığımız zaman evvela bir bunlara bir değer atak ki alt sertlere geçelim. Ekrana bu değişen 5 ədədini taşıyır, yazdırdı. Və bu dəyişənimizi, yəni dəyişən olmaqdan çıxarmaq üçün yenə də /, belə deyək, işarəsini yazırıq. Və bu zaman ekrana bu ədəd, nəzər, dollar, ədəd, ədədini daşıyır deyə bir şey yazacaq. Belə deyək. Yəni burada /, işarəsində artıq biz dəyişənimizin dəyişən olmaqdan çıxartdıq. Yəni, buna belə də deyə bilərik. Əgər yəni PHP-də biz dollar işarətini yazmaq istəyiriksə, belə deyək. Bu zaman %$ işarəsi dollar yazmaqla ekrana, yəni dolları işarəsini yazdıra bilərik. Bir dəyər isə escape işarətlərini digər işarələrini də qısaca bildirin. Məsələn, escape işarətlərindən yeni bir sətrə keçmək üçün /, in işarəsindən istifadə olunur. Məsələn, yeni sətir deyin. Bunu yeni sətir deyin. Burada /, in yazdığımız zaman artıq biz yeni sətrə keçmiş olacağıq. Biz bunu əslində yəni buna da bir belə verəyim. Yəni ekrana yazdırdığımız zaman bunu görməyəcək, yəni yeni bir sətrə keçməyəcək. Ancaq səhifənin qaynaq kodunu, kodlarına baxdığımız zaman isə gördüyünüz kimi burada yeni sətir yazır və bizi yeni sətir sözünü tərzdən yeni bir sətrə keçirəcəkdir. Və burada bir boşluq da var. Boşluq əslində burada yazdığımız boşluqlar. Yəni burada R-də bizim yeni bir sətirdə və yeni bir abzasda yazmağımız yəni üçündür. Yəni F5-i burada vurduğumuz zaman yenə də həmənki kimi yeni bir abzasda yeni sətir sözünü cümləsini də bura yazdırırıq. Və yaxud da ki, bir də yenə /, T işarəsi də var. Bu isə bizə nə verir? Boşluq işarəsini verir. Yəni, bunu da yoxlayalım. Amma burada gördüyünüz kimi böyük bir, yəni bir boşluq oldu. Əslində, bunu gəlin söyləyin, bunun yanındakiləri ilə yazalım ki, sadəcə bir boşluq bizə versin. Və sildiyimiz zaman bir artıq bir deyək ki, bir tablıq, bir boşluq bizə vermiş oldu. Yəni, escape işarətləri haqqında daha ətraflı öyrənmək üçün, yəni Google-da escape işarətləri yazın və istəmədiyiniz qədər belə deyək ki, artıq bir məlumatı da tapa bilərsiniz. Yəni, bugünlük dərsimizdən də bu qədər. Gələn dərsdə görüşmək üzrə. Sağ olun.